Salamlar hər birinizə. Bu gün follow artırmağı yolunu göstərəcəm sizə. Mənim takibimdə olan 16 nəfəri izləyirsiniz. Mən hal-hazırda izləyirəm. Takibdən çıxardıb yenidən takib atıram. 2 dəqiqə gözləmək lazımdır. Gözləməsəz də olar. Yəni anidən 3-4 ədəd gəlir. Yəni 2 dəqiqə gözləsəz biraz çox gəlir. Yəni hər takib atıb yenidən unfollow edib follow atdıqda sizə daim takib gələcək. Yəni izləyib baxa da bilərsiniz. Mən yenidən izlədim bunları və takipçilərə girirəm. Takipçilərdə yenilənmə veririk. Gördüyünüz kimi 4 nəfər artıq izləyici gəldi. Yəni beləliklə follow-unuzu artıra bilərsiniz. Yəni heç bir proqram qoşmadan, eləmədən adi TikTok-un özündən hər elədikcə gəlir. Yəni gəlməmə ehtimalı yoxdur. Gördüyünüz kimi 4 nəfər